Azərbaycanda aparılan islahatların kompleks xarakteri daşıması bilavasitə strateji menecment baxışının aşılanmasını və daha da inkişaf etdirilməsini tələb edir. Strateji menecment bacarıqlarının artırılması, gələcəkdə iqtisadiyyatın inkişafı ilə bağlı strateji yol xəritəsinin hazırlanması, dizaynı, həyata keçirilməsi, monitoringinə kömək edəcək və Azərbaycanı inkişaf etmiş güclü rəqabət qabiliyyətli orta təbəqənin dominant olduğu bir cəmiyyətə çevirəcək. Bu sözləri İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı mərkəzin ölkədə strateji təhlil, planlaşdırma və idarəetmə sahəsində kadr hazırlığına kömək məqsədi ilə təşkil olunan strateji idarəetmə mövzusunda təlimində deyib. Bildirib ki, mərkəz bilavasitə strateji yol xəritəsinin hazırlanmasında həm özəl, həm də dövlət qurumlarının daha hazırlıqlı vəziyyətə gətirilməsində maraqlıdır. Təlim dövlət və biznes qurumlarının strateji idarəetmə üzrə yüksək vəzifəli rəsmiləri üçün nəzərdə tutulub. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin tapşırığı ilə Azərbaycanda strateji yol xəritəsi hazırlanıb və bu strateji yol xəritəsi Azərbaycan iqtisadiyyatının həm qısa, həm orta və həm də ki uzun müddətli dönəmində baxışların formalaşdırılması, strategiyanın formalaşdırılması və həyata keçiriləcək tədbirlərin formalaşdırılması baxımından əhəmiyyət kəsb edir. Və bu nöqtəyə nəzərdən biz düşünürük ki, Azərbaycanda strateji menecmentlə bağlı vərdişləri, bacarıqların həm dövlət, həm özəl sektorda aşılanması, daha da gücləndirilməsinə ehtiyac yaranmışdır.